Galanews.com saytı xəbər verir ki, İndoneziya Həkimlər Dərnəyinin sözçüsü Halik Malik COVID-19 səbəbindən ölkədə 11 səhiyyə işçisinin öldüyünü bildirib. Virusa qarşı mübarizədə tibb işçilərinin mənəvi dəstəyə ehtiyacının vacibliyinə diqqət çəkən Malik, hökuməti səhiyyə işçilərinə lazımı qoruyucu materiallar verməyə çağırıb. Bundan əlavə, Jakarta Xəstəliklərinə Nəzarət və Profilaktika Mərkəzinin rəhbəri Diva Oktavia, paytaxt Jakartadakı xəstəxanalarda çalışan 84 tibb işçisində COVID-19 aşkarlandığını qeyd edib. Qeyd edək ki, İndoneziya Səhiyyə Nazirliyinin açıqlamasına görə bugünə qədər ölkədə 1677 nəfər virusa yoluxub, 157 nəfər həyatını itirib.